Elə biz hazırda Tural istərdik ki, bir sənətkardan danışaq. Tarzən xalq artisti, professor, tarı sadəcə səsləndirmir, tarı dilləndirir. Bəli, söhbət Zamiq Əliyevdən gedir və onunla bağlı maraqlı bir sujetimiz var. Görkəmli sənətkarımızı daha yaxından tanıyacaq, onun tövsiyələrindən, məsləhətlərindən də yararlanacaq. Bəlkə sujeti izləyək. İzləyək. Həmkarımız Aynur Arslan hazırlayıb. İzləyək sujeti və studiyaya qayıdacaq. Musiqi zövqünə ol kəs ki deyildir vaqif, bu bir saatın nə bilir ki, nə şərafətləri var. Musiqi həyatımızın ayrılmaz hissəsidir. Bu bağlılıq insan ömrünün ilk anlarından başlayaraq onu beşikdən müşayiət edir. Uçsuz bucaqsız dərya olan musiqi həm də ruhun dilidir. O həyatın sirrini açan ən gözəl möcüzələrlə dolu ilahi nimətdir. Harda ki bizi sözlər tərk edib gedir, o yerdə musiqi başlanır. 50 ilə yaxındır ki, bu sənətdəyəm. Yəni, mən həmişə deyirəm ki, əgər sən bir hesabat verirsənsə milyonlardan xalqımıza, sən danışmağa sözün varsa danış. Mən böyük səhnəyə 20 yaşından Dövlət Filarmoniyasında başladım və bugünləri də özünüz də görürsünüz ki, hal-hazırda Mədəniyyət İncəsənət Universitetində Xalq Çalğı Alətləri kafedrasında yəni çalışan bir professor kimi. Əlbəttə ki, sevinirəm ona görə ki, yaxşı tələbələrimiz var. Sənətdə bugünləri az-çox nail olmuşamsa, yenə deyirəm ki, xalqıma borcluyam. Xalq artisti professor Zamiq Əliyev müasir dövrümüzdə tanınan, sevilən, ən fəal ictimai xadim səviyyəsində olan bir tarzənimizdir. Öz yorulmaz fəaliyyəti ilə keçmişdən bizə yadigar qalan milli ənənəni qorumaqla yanaşı, daim yeniliyə, müasirliyə can atan sənətçinin ifaları həmişə sevilə-sevilə dinlənilir. Onun tarif haçılığında qazandığı bənzərsiz uğurlar sənətkarın çoxsaylı musiqi bəstələri ilə bir daha tamamlanır. Sənət onda sənət olur ki, sən o sənəti yaşadırsın. Və mən də bu sənətə bağlı oldum və mənə dedilər ki, sual verdilər ki, sənin ən yaxın dostun kimdir, deyə bilərsən, deyərəm, tardır. Çünki tar məni xalqa sevdirdi, xalqa tanıtdırdı. Bugünləri mən fəxr edirəm ki, tarzənəm ki, tarımız dünyanın ən mötəbər səhnələrində tuğyan edir. Dünya bəstəkarlarının əsərlərini ifa edirlər. Bugünə qədər dünyanın 50-dən çox ölkəsində Azərbaycan musiqisini böyük həvəslə təbliğ edən tarzən Zamiq Əliyev bu gündə ənənəsinə sadiqdir. Bu yaxında doğum gününü qeyd edən sənətkarımıza can sağlığı, yeni sənət uğurları arzulayırıq.